İntizam Komitəsi artıq bununla bağlı qərarını açıqlayıb və Cavid Hüseynovun hərəkətində demək olar ki, pis bir şey görməyiblər və bugün Cavid Hüseynov yenə də kapitan sarğısında meydana çıxıb. Və istərdim görüşdə hesabı açan futbolçu olmuşdu. Baş məşqçi isə Pedro Emanueldir. Bir qədər əvvəl hakimə briqadası üzvləri Vajislav Stankovic, 6 Rəşad Sadiqov, 9 Sergey Zinyov, 10 Dodo, 14 Cavid Hüseynov komanda, kapitan 19 Aleksey Qay, 21 Arif Başdəmirov, 34 Ürfan Abbasov və 69 Aleksey Antonov. Qəbələ komandasının başı, o artıq uzun müddətdir ki, bu komandadadır. Dodo isə ötən görüşdə əsas heyətdə meydana çıxan Samir Zərgərov əvəzləyib. Belə ki, artıq görüş başlamaq üzrədir. Qeyd edək ki, Arif Daşdəmirov bu oyun müdafiəni sağ cəhətdə, Urfan Abbasov isə sol tərəfdə oynayacaq. Son vaxtlar biz Urfan Abbasovu tez-tez müdafiənin sağında görürük. Belə ki, görüş başlayır və fikir verin, Qəbələ futbolçuları artıq ilk saniyələrdən pressingə keçirlər və topu ələ keçirməyə çalışırlar. Bunu bacara bildilər. Cavid Hüseynov topladı. Dodo ilə oynayır. Dodo'nun ötürməsi qapı qarşısında orada Zinyov var idi, amma müdafiəçilər topu uzaqlaşdıra bildilər. Yenə Daşdəmirov hücumu davam etdirəcək. Daşdəmirovun sağına ötürməsi Dodo və qapı qarşısında ötürmə vermək olar. Aleksey Qay top gözləyir. Hələ ki Braziliya futbolçu topu özündə saxlayır. Aleksey Qay topu qəbul etdi. Qay komandanın ən təcrübəli futbolçularından biri geriyə ötürmə verdi. Daşdəmirovun cərmə idacasına ötürməsi Zinyov qapıya zərbə vura bilmir və cərmə idacasında yerə yıxılır. Qəbələnin hücumu davam etməkdədir. Toslu oynuyor. Bir qədər Braziliyalı futbolçu sanki gecikir də hər halda topu zalaşdıra bildi. Və Urfan Abbasov topu ələ keçirir. Qədərlər növbəti hücumu. Cavid Hüseynov ondan top istədi və artıq topu qəbul edib. İndi isə komanda yollaşlarını gözləyir. Zinyov topladı. Onun ötürməsi mərkəzi doğru. Antonov! Antonov. Top qapıdan ələ keçir. Zinyov da sürəti qap. Zinyova doğru ötürmə. Zinyov hesabı açabilir. Zinyov. Qapçı ilə düeldən. Məlumat verir, Antonov hücumu davam etdirir, qapı qarşısında daha bir ötürmə Cavid Hüseynov. Qapı qarşısında yenə də topu ötürür, amma Bruno Valle topu tutur. Çox yaxşı hücum təşkil etdi Qəbələ komandası, Cavid Hüseynov əla ötürmə etmişdi. Zinyov istiqamətində, amma burada Bruno Valle imkan vermədi, Zinyova fərqlənmə imkanı vermədi, sonradan daha bir. Cavid topladı, Aleksey Qay ötürmə gözləyir ondan, qapı qarşısında daha bir ötürmə və top. Apollon komandası müdafiəçisinə deyərək meydana çıxır, küncdən zərb olacaq. Bu hücumda da Ürfan Abbasov çox yaxşı qoşuldu hücuma, komanda yoldaşlarına çox yaxşı dəstək verdi sol cinahdan. Və bir daha deyildim ki, hələ ki oyunda çox inamlı təslim açır bu futbolçu. Zinyov topu komanda yoldaşına bıraxdı, ancaq həmin epizodda 100% gol vəziyyətlərdən verən səhv etməmsə Antonov idi. Ən çətin etdi burada Antonov. Fikir verin. Yarım metrdən topu boş qapıya göndərə bilmədi. Əlbəttə bu cür vəziyyətlər olur futbolda, amma çox istəyirdi belə bir vəziyyətdə Antonov fərqlənsin. Antonov belə vəziyyətdə də komandasına xeyir vermir. Bu qəbul etdi Ukraynalı futbolçu Antonov. Sürətli irəlməyə çalışır Antonov. Hələ ki topladı Ürfan. Sol cinahda hücuma qoşulur. Ürfan Abbasov. Ürfan ötürməsi. Zinyov yenidən Ürfan. Ürfan rəqib futbolçunu keçməyə çalışdı. Ancaq buna müvəffəq ola bilmədi. Zinyov hücumu davam etdirəcək. Zinyov topu bir qədər geri ötürür. Rəşad Sadiqov. Qapı qarşısında ötürmə. Antonov. Qapı dəyişəlmə. Bu dəfə Cavid Hüseynov fürsəti qaçırdı və Apollonun bəxti gətirdi. Təkrara bir daha baxırıq. Hər şey əla etmişdi. Bir qədər azacıq dəqiqliyi çatmadı zərbəyə. İlk görüşdə bərabərlik. Cavid Hüseynov birbaşa, yox, ötürmə verdi. Rəşad Sadiqov. Sadiqovun zaten qapıya zərbəsi çox uğursuz alındı. Bu vəziyyətdə komanda yoldaşından ötürmə gözləmirdi və buna görə də zərbə vurmağa hazır. Bu ön mərhələsində o məhz uzaqdan qüvvətli zərbə ilə rəqib qapısını tapmışdı və çox təhlükəli hücum indi. Apollon komandasının Alex komandanın təcrübəli futbolçunun təkrarını izləyirik. Burada Rəşad Sadiqovu keçirir və uzaqdan qapıya zərbəsi top azacıq fərqli qapının üstündən keçir. Haqqında danışdığım Tiramsa Lokomotivin qapısına uzaqdan çox gözəl bir qol vurmuşdu. Yəni Tiramın çox təhlükəli zərbələri var bu futbolçuya qarşı da. Zərbə Zinyovdan top Kaymeyə dəydi. Dodo top qapıdan alan keçir. Dodo zərbəsi təhlükəli alınsa da top arasına qaytarır.
Boşan futbolcu Minzec bu arada Dodo sağcalı sürekli ilerliyor Dodo. İleride Zinyo var Dodo. Cavit Çenav yanında da. Cavit Çenav'ı topu ötürmeye olan Dodo. Cavit Çenav oynuyor. Cavit Cemil Aças'a doğru gidiyor. Cavit Elik topu nezaret ediyor. Reşat Sadi Volk'a pezer bulma olardı. Cemil Aças'a oturma verdi. Zinyo. Penaltı tayin olur. Elle oyuna göre. Elle oyuna göre Pavon'un kapısına penaltı tayin olur. Ve bu Portugalyalı hakim Duarte Gomes'ti. İtiraz etmeye hiçbir ihtiyacı yoktu. Burada açık açık her zerbenin karşısına elle kesmişti. Ve Saçetti'ye sarı vere gösterilir. 11 metrinin cerme zerbesi. Büyük ihtimalle yine de Cavit Çelov'u iletilecek. Epsilon tekrarını diyelim ki izleyecek. Elbette ki Zinyov burada kapıya zerbe vuruldu. Açık aşkar elle. Oyun var idi. 11 metrili cerme zerbesi de hiçbir yani mübahise doğurabilmeyecek bir epizoddur. Hakim dedik karar verdi. Duarte Gomes ve penaltı zerbesini göre geldi ki Cavit Çenov yerine yetirecek. Çünkü ilk oyunda da kritik bir megamda 92. dakikada penaltı zerbesini məhz Cavit Çenov gola çevirebilmişti. Məhz Bruno Valle ile duelden o galiba ayrılmışlar. Maraldı ki ilk oyundan sonra çoklar deyirlər ki Grigarçuk'un hem yerlisi de hakim ve o penaltı təyin etmişdi. Aslında haklı bir penaltıydı. Bu defa ise rəqib komandan baş məşdi. Portugalyalı hakim, Portugalyalı ve elbette ki açıq aşkar penaltı olanda hakim de bu 11 metrili cərimə zərbəsini təyin etməlidir. Cavit Çelov topun arkasındadır ve kapçı Bruno Valle de sarıbereyi gösterilir. İndi sadece Cavit'e soyuqqanlı şekilde penaltı zərbəsini dəqiq yerine yetirmeye lazımdır. Görək komandamızın kapitanı Cavit Çelov penaltı zərbəsini qola çevirə biləcəmi? Hakim işarəsi verir Cavit Çelov. Çok vacib anda 80. dakikada Qəbələ komandası hesabı açır ve belə bir vəziyyətdə əlbəttə ki Apollon'un təcrübəsi artırdığı bir vəziyyətdə Qəbələ komandası hesabı açdı. 1-0 ve artık mələyən ki yavaş yavaş Qəbələ azarkeşlerini təbrik etmək olar çünkü Qəbələ çok yakınlaşıb playoff mərhələsinə. Tarixində ilk dəfə yeni tarixi səhifə açır artık Qəbələ komandası ve playoff mərhələsinə bir addım qalıb, cəmi 10 dəqiqə vaxt qalıb. Ama bundan sonra elbette ki daha çetin olacak çünkü hesap beraberleşse bu artık elave vaxt demektir. Ona göre de sadece bu üstünlüğü koruyup sağlama lazımdır. Ve indi görelim.